New York'da Manhattan'da ağır qəza baş verib. İki sərnişin avtobusu adamlarla dolu olan küçədə toqquşub. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, avtobuslardan biri şəhər ictimai nəqliyyat şəbəkəsinə aiddir, ikincisi isə iki mərtəbəli turistləri daşıyır. Hər iki avtobus sərnişinlə dolu idi. Güclü zərbədən sərnişinlərin əksəriyyəti yaralanıb. Məlumata görə 81 nəfər xəsarət alıb. Onlardan 18-i ağır yaralanıb və xəstəxanaya çatdırılıb. Hadisə şahidlərinin sözlərinə görə qəzanın səbəbkarı qırmızı işıqda keçən turist avtobusunun sürücüsüdür. No, I need to go. What is it? I think it's a public.